Bir dedə mənə zəhmət olmasa deyirəm. Axı siz niyə müşahidəçilərin gəzməyinə ixtiyar vermirsiniz? Burada gəzə bilmərəm. Mən gəzə bilərəm. Mən gəzə bilərəm. Xeyr, mən gəzə bilərəm. Bu mənim telefonu söndü. Mənə qulaq asın. Siz kimsiz mənim telefonuma belə tutmağa? Siz telefonla çəkmək ixtiyarınız yox. Siz kimsiz ki? Mənim ixtiyarım var ki, mən sizdə çəkim. Mənim ixtiyarım var. Müşahidəçisiz. Mən müşahidəçiyəm. Bəli, mən müşahidəçiyəm. Müşahidəçi. Şartlazıram hamısını. Müşahidə çıxartdı. Siz ayrılmış yerdə əyləşirsiniz. Mən əyləşmədim.